Bismillahirrahmanirrahim. Bizdən sual olunur ki, cənnət və cəhənnəm olmasa dünyada etdiyimiz əməllər necə olacaq? Cavab budur ki, İslam qanunlarına əməl eləmək ağlın hökmüdür. Çün ağıl ehtimal verilən zərəri dəf eləməyi və onun üzərində tədbir görməyi özünə vacib bilir. Məsələn, təsəvvür edin ki, bir istəkan su var, bir uşaq gəlir sizə xəbər verir ki, bu suyun içinə zəhər töküblər. Siz o sudan içməzsiniz. Sizə o xəbəri uşaq belə versə. Niyə? Çün ağıl ehtimal verilən zərəri dəf etmək üçün tədbir görməyə özünə vacib bilir. Tarix boyu 124 min peyğəmbər gəlibdir və bu 124 min peyğəmbər Allaha itaat eləməyi vacib biliblər. Hər kəs bunu etməsə əzaba duçar olacaq. Ağıl bunu hökm edir ki, ehtimal verilən zərəri dəf etmək üçün tədbir görək. Vəssalamun aleykum və rəhmətullah.